Bir 10 nömrəli oyuncu İlham Məmmədov və 11 nömrəli oyuncu Rövşən Məhmədov. Adamın Qarabağ komandası. Qapısı Cəmal Əliyev, 2 nömrəli oyuncu Şəhsər Əliyev, 3 nömrəli oyuncu Elşad Əhmədov, 4 nömrəli oyuncu Aslan Kərimov, 5 nömrəli oyuncu Zaur Qarayev, 6 nömrəli oyuncu Elfariz İsayev, 7 nömrəli oyuncu Mehman Alışanov, 8 nömrəli oyuncu Yaşar Hüseynov, 9 nömrəli oyuncu Təbriz Həsənov, 10 nömrəli oyuncu Lütfi Hüseynov və 11 nömrəli oyuncu Elşad Xudadatov. Bugünkü oyun hakimi Rüstəm Rəhimovdur, Bakı şəhəri. Oyunun inspektoru Ramiz Mustafayevdir. İndi oyun başlayıb. Qonaqlar yan xəttdən toplara daxil edirlər. Bəli, Hüseynov. Sakit alıyor, sakit alıyor. Bəli, tabiyle nasıl? Şengulu Guliyev. Elçad Əhmədov topu geri karşı alır. Bəli, Hüseynov karşı çubuk oynayalım. Fəth Guliyev. Ay, kim çıkıyor? Hadi.
Oh,